Salam, mən Siyəzən şəhər Cəfər Cabbarlı adına bir saylı tam orta məktəbin fizika müəllimi Əhmədova Fidan. Bugün 10-cu sinifdə mexaniki hərəkətlər və onun təsviri mövzusunu öyrənəcəyik. Mexaniki hərəkət nədir? Mexaniki hərəkət zaman keçdikcə cismin başqa cisimlərə nəzərən fəzada öz yerini dəyişməsidir. Yəni, cisim hərəkət icra edir. Biz bu hərəkəti nəyə əsasən müəyyən edirik? Onun ətrafında olan cisimlərə baxaraq. Məsələn, planetlərin hərəkəti, təyyarənin hərəkəti, gəmilərin, maşınların, insanların, heyvanların. Yəni, bütün bu hərəkətləri biz digər cisimlərə baxaraq, yəni o cismin hərəkəti zamanı digər cisimlərə baxaraq müəyyən edirik. Və bu zaman müəyyən müddət keçir, yəni hərəkət müddətində. Ona görə də deyirik ki, zaman keçdikcə cismin başqa cisimlərə nəzərən fəzada yerini dəyişməsinə mexaniki hərəkət deyilir. Yəni cisim nəyə yaxınlaşır, nədən uzaqlaşır, hansı istiqamətdə gedir, bunları başqa cisimlərə nəzərən öyrənirik. Mexaniki hərəkətin müxtəlif formaları var. Çevrə üzrə hərəkət, əyri xətli hərəkət, rəqsi hərəkət, məsələn, yelləncəkdəki hərəkət, düz xətli hərəkət, əyri xətli fırlanma hərəkətləri. Bütün bunlar hamısı mexaniki hərəkətin müxtəlif formalarıdır. Yəni, hər bir cisim müxtəlif formada hərəkət edir. İndi burada baxaq, hər iki hərəkət təsvir olunub. Qırmızı köynəkli adam. Fırlanma hərəkət edir, bir nöqtədə dayanır və daim onun istiqaməti, baxış istiqaməti dəyişir, fırlanma hərəkətidir. Göy köynəkli adam isə çevrə üzrə hərəkət edir. Burada baxaq, hər iki hərəkət növü qeyd olunur, göstərilir. Düz xətli hərəkət və əyri xətli hərəkət. Bu isə mənim rəhbərliyə elədiyim sinifin sistem fəaliyyətidir. Müxtəlif yollar hazırlayıblar, hansı bir maketdə. Dəmir yolu düz xətli hərəkət, maşın yolunun əyri xətli və düz xətli hissəsi, yəni əyri xətli hissədə isə yarım çevrə olduğuna görə orada maşınlar çevrə üzrə hərəkət edir və bunlar hamısı bir maketdə təsvir olunub. Mexanikanın əsas məsələsi nədir? Trayektoriyanın verilən nöqtəsində və yaxud zamanın verilən anında cismin vəziyyətini təyin etməkdir. Məsələn, yol kənarlarında quraşdırılan radarlar trayektoriyanın verilmiş nöqtəsində, yəni həmin nöqtədə maşının hansı sürətlə keçdiyini qeyd edir. Yəni, bu həmin anda maşının vəziyyətini, yəni sürətini təyin edir. Yəni, cismin trayektoriyanın verilmiş nöqtəsində vəziyyətini və yaxud zamanın verilmiş anında, konkret bu anında, məsələn, yarım saat yolda olub, konkret hansı anda, hansı sürətlə keçib. Bunlar hamısı mexanikanın əsas məsələsidir. Mexanika bölməsi özlüyündə 3 yerə bölünür. Kinematika, dinamika və statika. Kinematika, belə deyək, necə sualına cavab verir? Yəni, ancaq hərəkətin necəliyini öyrənir. Yəni, cisim necə hərəkət etdi? Bu hərəkətin səbəbini araşdırmır. Yəni, niyə hərəkətə gəldi? Səbəb nədir? Bunu araşdırmır. Dinamika hərəkətin səbəbini də araşdırır, hərəkətin özünü də öyrənir. Yəni, dinamika niyə və necə sualına cavab verir? Yəni, cisim niyə hərəkət elədi və necə hərəkət elədi? Statika isə tarazlığı öyrənir. Yəni, necə edək ki, biz hərəkət zamanı tarazlığımızı saxlayaq və yaxud cisimləri necə yerləşdirək ki, tarazlıqda qalsın, aşmasın. Yəni, burada ağırlıq mərkəzini nəzərə alırıq ki, yəni ağırlıq mərkəzi bilir yerə yaxın olanda tarazlıq halı saxlanır. Demək, bu üç hissə kinematika, dinamika və statika mexanika bölməsinin hissələridir. Yəni, mexanikanın üç bölməsidir. İndi baxaq, biz mexanikada İrəlləmə hərəkəti deyilən bir hərəkətə. İrəlləmə hərəkəti digər mexaniki hərəkət icra edərkən biz vəziyyətimizi dəyişirik, yerimizi dəyişirik. İrəlləmə hərəkətində bizim bütün nöqtələrimiz eyni anda eyni qədər yerini dəyişir. Məsələn, orada fikir verək biz çamadanın hərəkətində. Çamadanın bütün nöqtələri eyni qədər yerini dəyişir. Əgər bir nöqtənin yer dəyişməsi fərqli olsa, o zaman çamadan əyiləcək. Yəni, hərəkətlər müxtəlif olacaq. Yəni, həmçinin adamın hərəkətində maddi nöqtə anlayışı var. Maddi nöqtə nədir? Maddi nöqtə iki tərifi var. Əvvəl baxaq birinci tərifinə. Deyirik ki, cisimdən müşahidəçiyə qədər olan məsafə cismin ölçülərindən dəfələrlə böyükdürsə, bu cismə biz maddi nöqtə kimi baxırıq. Məsələn, səmadakı ulduzlar.
Bizim günəşimizdən 10 dəfə, 100 dəfələrlə böyük olan ulduzlar var. Amma biz onları nöqtə kimi görürük. Niyə görə? Çünki onlardan bizə qədər olan məsafə onların ölçülərindən dəfələrlə böyükdür və o ulduzlar bizim üçün nöqtə kimi görünür. Yəni maddi nöqtədə, məsələn, gəmiyə baxaq. Gəminin biz yanında olanda biz ona maddi nöqtə deyə bilmərik, çünki o aramızdakı məsafə gəminin ölçülərindən çox-çox kiçikdir. Yəni artıq gəmi nəhəng bir əşyadır, nəhəng bir cisimdir bizim üçün. Amma gəmini okuyanda, biz baxanda, okuyanla müqayisədə orada artıq gəmi maddi nöqtə kimi görünür. Maddi nöqtənin ikinci tərifi, verilmiş şəraitdə ölçüləri nəzərə alınmayan cismə maddi nöqtə deyirik. Yəni, elə bir şəraitdə biz cismin hərəkətini izləyirik ki, bizə onun ölçüsü, forması, kütləsi, bütün bunlar bizim üçün maraqlı deyil. Bizi o anda həmin cismin ağırlıq mərkəzi maraqlandırır. Yəni, o cisim hansı istiqamətdə və yaxud hansı sürətlə gedir. Xüsusən də, məsələn, polis filmlərində belə göstərirlər. Xəritədə həmin o cisim siqnal verir ki, hansı işığı yanır ki, hansı küçədə, hansı istiqamətdə hərəkət edir. Yəni, orada artıq maddi nöqtə kimi baxırıq biz. Maddi nöqtənin həndəsi nöqtədən fərqi var. Həndəsi nöqtə, müstəvi üzərinə qoyulan bir nöqtədir, qələmdən bir nöqtə qoyursa. Maddi nöqtə isə müəyyən kütləyə malik olan bir cisimdir. Biz dedik ki, mexaniki hərəkət nədir? Cismin başqa cisimlərə nəzərən hərəkətidir. İndi biz artıq cismin hərəkətini öyrənərkən başqa cisimlərdən o cismə baxmalıyıq. Burada biz oğlanların hərəkətini əgər öyrəniriksə, orada 3 dənə cisimdən baxa bilərik. Hərəkətdə olan maşından baxa bilərik, sükunətdə olan ağacın yanında dayanıb baxa bilərik və yaxud dükkanın içərisindən baxa bilərik. Bunlar hər üçü oğlanlar üçün hesablama cismidir. Burada fikir verin, hesablama cisimləri də müxtəlifdir. Hərəkətdə olan hesablama cismi ola bilər, sükunətdə olan hesablama cismi ola bilər. Və biz bunlara nəzərən o cismin vəziyyətini öyrənirik. Yəni, məsələn, ağacdan hansı məsafədədir, maşından hansı məsafədədir, dükkandan hansı məsafədədir və yaxud indi bu oğlana hərəkətə gəlsə, hansından yaxınlaşıb, hansına uzaqlaşır. Məsələn, dükkana tərəf hərəkət eləsə, deyəcək ki, ağacdan uzaqlaşıb, dükkana yaxınlaşır. Və bunlar hansı hesablama cismi adlanır. Hesablama cismini bilmək kifayət deyil. Biz istiqaməti də bilməliyik, biz vaxtı da bilməliyik ki, cismin vəziyyətini dəqiq qeyd edə bilək, dəqiq təyin edə bilək. Demək, buna da biz deyirik hesablama sistemi. Hesablama sistemi nədir? Hesablama cismi onunla bağlı koordinat sistemi və vaxtı ölçmək üçün cihaz. Bunlar üçü bir yerdə hesablama sisteminə əmələ gətirir. Bu üçü, əgər üçündən biri, heç olmasa biri məlum olmasa, biz cismin vəziyyətini təyin edə bilmərik. Məsələn, burada deyək ki, həmin adamlar ağacın yanından, burada ağac hesablama cismidir, ağacın yanından hərəkətə başlayıb, ilk istiqamətində getdilər. Bunların vəziyyətini müəyyən edə bilərikmi? Xeyr. Çünki zamanı bilmədik. Neçə dəqiqə əvvəl başlayıblar hərəkətə, neçə saat əvvəl başlayıblar. Və yaxud indi deyək ki, adamlar ağacın yanından hərəkətə başlayıb, 10 dəqiqə əvvəl hərəkətə başladılar. Yenə də müəyyən edə bilmərik. Çünki hansı tərəfə getdiyini bilmədik. X istiqamətində, Y istiqamətində və yaxud yuxarı çıxıblar, bəlkə ağaca çıxıblar. Yəni, Z istiqamətində. Yenə də biz indi burada biz istiqaməti bilmədiyimizə görə, hansı tərəfə getdiyini bilmədiyimizə görə yerini müəyyən edə bilməyəcəyik. Və yaxud üçüncü halda deyirik ki, cisim, bu adamlar hərəkətə başlayıb X istiqamətində, yəni 20 dəqiqə əvvəl hərəkətə başlayıb X istiqamətində getdilər. Hardan hərəkətə başladılar? Yəni, nəyin yanından, ağacın yanından və yaxud hansısa bir yerdən? Yəni, başlanğıc nöqtəni bilmədiyimizə görə, yəni hesablama cismini bilmədiyimizə görə biz yenə də o cisimlərin vəziyyətini təyin edə bilməyəcək. Demək, hesablama cismi, onunla bağlı koordinat sistemi və zamanı bilmək bizə cismin vəziyyətini dəqiq müəyyən etməyə şərait yaradır. Və bunlar bir yerdə əmələ gətirir hesablama sistemini. Hesablama sistemini bildikdən sonra biz artıq cismin vəziyyətini, koordinatını, yerini, istiqamətini, hamısını təyin edə bilərik. Koordinatı təyin etmək üçün də cismin hesablama cismindən nə qədər məsafədə olduğunu bilməyimiz
önəmlidir. Yəni burada fikir verin, bu sol tərəfdəki qara cisimdən insanın olduğu məsafə. Bax, hesablama cisimdən əvvəlcədən nə qədər məsafədə idi? Biz buna deyirik x0 məsafəsi, yəni x0 koordinatı, yəni başlanğıc koordinatı. Gəldi ikinci vəziyyətə. İndi bu zaman onun son koordinatı nə oldu? X. İndi cisim, yəni oğlan x-dan x0-a gəlməsi üçün nə qədər yol getdi? S qədər yol getdi. Deməli, onun son koordinatı nəyə bərabərdir? x0, yəni başlanğıc koordinatı, üstə gəl S, yəni gedilən yol. Deməli, bu olacaq onun son koordinatı. Koordinat nədir? Cismi hesablama cisminə qoyulan koordinat sisteminin başlanğıcı ilə cismin son nöqtəsini birləşdirən xəttdir. Yəni, onun son koordinatı. Burada da biz S-in yerine V0-ı üstə yalatı kvadratı bölü 2-ni qoysa, yəni bunu 7-ci sinifdə keçmişik və gedilən yolu hesablaya bilərik. Bu da olur onun son koordinatı. İndi koordinatlara baxaq. Bilirik ki, biz müstəvi var, bir də fəza var. Müstəvidə nöqtənin koordinatını 2 qiymətlə təyin edirik. Yəni, x və y qiymətlərlə təyin edirik. Yəni, x-dən bu qədər məsafədə, y-dən bu qədər məsafədə. Amma ortadakı şəkilə baxaq, fəzada biz artıq bunu 3 nöqtə ilə, x, y və z qiymətləri ilə və sağ tərəfdə yuxarıdakı şəkilə baxaq, p nöqtəsinin koordinatı x və y, z qiymətləri təyin olur. Yəni, z rəqəmi, yəni yerdən nə qədər hündürlükdədir, x-in qiyməti nə qədər sağdadır, y-in qiyməti nə qədər önə gəlib. Yəni, bütün bunları biz təyin edirik. Məsələn, aşağıdakı şəklə baxaq, təyyarənin olduğu koordinatı dəqiq bizə verir ki, hansı hündürlükdə, hansı tərəfdə yerləşir. Koordinat oxları bilir ki, fəzada 3 oxlu koordinat simdir. 3 ox, 6 istiqamət deməkdir. Yəni, Z oxunda yuxarı gedə biliriksə, deməli, aşağı da gedə bilirik. X-də sağa gedə biliriksə, sola da gedə bilirik, sol tərəfə də hərəkət edə bilirik. Və bu 3 ox, 6 istiqamət deməkdir. Və bu da onu göstərir ki, biz hansı istiqamətdə, yəni önə gəldiyimiz kimi arxaya da gedə bilirik, yuxarı çıxdığımız kimi aşağı da gedə bilirik və bunların hamısını koordinatda rəqəmlərlə düzgün qeyd eləsək, biz cismin yerini dəqiq müəyyən edə bilərik və mexanikanın əsas məsələsini yerinə yetirə bilərik. Bununla bizim dərsimiz sona çatdı. Növbəti dərsdə görüşərik.